Salamu alaikum az. Aleyküm ee, Videolarda böyle bir koment yazdılar şey sizin adınız Abdalidi şişti. Bunun zahmet olmasa cevaplandırar. Benim adım şişti. <laughs> Abdalidi şişti değil. Bismillahirrahmanirrahim ve alhamdulillahi Rabbi alamin. Ve bihi nesta'in ve huve khiru nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nabiyyina Muhammedin ve alihi tayyibina tahirin. Vəlla anatullahhi ala azaihim azmain min al-avvelina və al-axirin amin ya rabbal alamin amma bad. Əvvəla insan bir adama şirk etməmişdən qabaq gərək dərindən fikirləşsin. Şirk sözü o qədər ağızda hasad daşıyırdı ki, mənim yadıma gəlir, Allah şahiddir ki e Bu özlərini sələfi deyənlər Azərbaycan da olmayana qədər bu xalq şirik sözünü eşitməmişdi. Bu gəlib burada hamıya şirik, müşrik, bütün bu adlan insanları ta bezdirən, abırlarına aparan bunlar oldular. Şirik, müşrik, şirik su içsəm belə o da şirikdir, belə durma şirikdir, belə ta şirik sözünü o qədər adəlləşdirdilər ki, qarda şirik e, böyük bir günahdır, şirik böyük bir mövzularla bağlıdır, şirik Allah'a ibadətə başqalarına ibadət etməkdir, şirk, başqalarının qabağında səcdə etməkdir, şirk, bütün qabağında səcdə etməkdir. Bunu mümsən şirk adiyyatı olmayan yerlərə də gətirib şirk deyirlər. Bu günləri məsələ burada budur ki, Əbdü Əli olsun və ya da bizim bir alimimiz var, Allah ruhunu şad eləsin, Əbdül Hüseyn Şərafatdin. İmam Əli (ə.s.)-ın 40-cı nəvəsidir. Baba baxımından İmam Əli əleyhissalamın 40-cı nəvəsidir Əbdülhüseyn Şərafoddin. Yəni çox böyük alim olmuşdur. Mədinə məscidində, yəni yeganə Şii alimlərindən iki Mədinə məscidində bir namazduru, var arxasında əhlüsündən namaz qılıbdı. Elə bir möhtərəm bir insan olmuşdur. Onun da adı Əbdülhüseyn idi. Məsəl üçün bunlar gəlirlər ki, bir kitab əqidələrini göstərən kitablardan biri Əl-Müraciət kitabıdır da. Abdulhuseyn Şərafatının kitabı, çox da əsərləri, əsərlərindən binada əl-müraciətdir. Deyirlər ki, bir kitabın ki adı şirikdir, ta onun içindəki əqidə görnə gündədir. Niyə şirikdir? Deyirlər Abdulhuseyn şirikdir. Eləcə də o, yəni yazırlar bəzən görə məd edirlər ki, get birinci adını düzəlt, adın Əbdu Əlidir. Əl Allah adam qullular, Allahdan başqasına qul olmaz. Elə Allah Allah hamı danışır ki, güya biz bilmirik nədir, nədir. Amma bu günləri Quran-Kərimdən, hədislərdə də var, amma Quran-Kərimdən inşallah ayə deyək ki, qul qəlbləri rahatlıq tapsın ki, əbd sözü həm şey ibadət mənasında deyilə. Əbd sözü xadim və xidmətçi mənasında da işlənmişdir. Əbdun qul deməkdir. Bir dəfə var əbd ibadət də əbd sözündəndir. Bir dəfə var əbd ibadətə ibadət edən əbd. Bir dəfə də var qardaş bu xidmət edən əbd xidmət haresi şehididir, ibadat haresi şehididir. Məsələn, xidmət mənasını göstərən bir dənə ayə oxuyum sizə. Bismillahir-rahmanir-rahim. Allah təbaraka və təala hansı ki, kəvin kağızlarının da üstündə çox vaxt bu ayəni yazırlar. Nur surəsinin 32-ci ayəsidir. Görəsən onlar bu sözü deyəndə görək bu ayəni oxuyublar mı? o Abdul Huseyn sözünü işlədənlərə, Əbdu Əli sözünü işlədənlərə şirik deyənlər. Görəsən Nur surəsinin 32-ci ayəsini oxuyublar mı? Və oxumuyublarsa niyə danışırlar? Oxuyublarsa niyə iftira atırlar? Allah Nur surəsinin 32-ci ayəsində buyurur ki: Bismillahir-rahman-rahim və anke hul ayama minkum v-salihiina min ibadikum. İbadət burada nədir? İbadət edənlər? İbadət edən mənasında olsaydı Allah bu sözü işlədərdimi burada? Nə deyir Allah? Sizin qullarınızdan, sizin xidmətçilərinizdən olan salihlərdən olanlarla nikah eləyin və ya hətta onları evləndirin. Qullarınızdan və xidmətçilərinizdən nə işlətdi Allah burada? İbad sözünü işlətdi. Əbid sözünü işlətdi. Qullarınızdan salih olanları, əlinizdə olan kənizlərdən salih olanları evləndirin. Allah nə dedi burada? Qullarınız. Yəni burada qullar yəni sizə ibadət edənlər, yoxsa xidmət edənlər? Xidmət. Deməli, əbd sözünün nə mənası var? Xidmət, xidmət mənası. Var. Qardaş, əbd sözünü insana nisbət vermək səhih olmasaydı, Allah Nur surəsində şirk eləyirdi. O çox aşkar ayədir. Dəlilimiz hələ hədis deyil, deyəsən hədisdir. Ayədir, qardaş. Al ayə. Nur surasının 32-ci ayəsi. Min ibadikum. Allah demədi min ibadi. Mənim bəndələrimlə dedi min ibadikum. Sizin bəndələrinizdən salih olanları evləndirin. Əgər bu söz şirk olsaydı, bu söz qadağan olsaydı, Allah bunu bizə deməzdi. Deməli, əbd sözü xidmətçi mənasındadır və insana nisbət veriləndə nə mənasındadır? Xidmətçi mə mənim deyəndə Əbdü Əli Əlinin, yəni Əliyə xidmətçi olan, Allah təkiniz o xidmətçilərdən yazsın. Mən kimə Məhəlləyə salavat xidmətçi olan. Əbdül Hüseyn, yəni Hüseyn xidmətçisi. İmam Hüseynə xidmət ediyən, həyatını, ömrünü İmam Hüseyn yoluna xadim ediyən, xidmət ediyən. Allah biz elə o kəsdərdən yazsın inşallah. Abdu Ali, bu birincisi də sən nə bilirsən ki, Abdul Xalik deyəndə nə deyirsən şiir? Əli Allahın adı deyilmi? Sən nə bilirsən ki, mən Hazret Həliyə görə qoymuşam məşdir işləyirsən. Əli Allahın adı da Allah Allahın adı deyil o. Abdu Ali yəni Əli olan Allahın quluyam, ha. Sən e, anlama hazırlıqdır burada. Abdu Ali deyəndə insana işlənib yoxsa Allaha işlənibdi? Amma və lacın. Gedin Nur surəsinin 32-ci ayəsini oxuyun. Abdu Ali adına, Abdul Huseyn adına, Abdul Huseyn adına şirq ləkəsini yahan iftiracılar tövbə eləmədilər. Niyə bir insanın şəxsiyyətini oradan apardıqlarına görə, bir insanın haqqında dedikodu elədiklərinə görə ona müşrik ləkəsi, müşrik iftirası, damğası vurduqlarına görə gedin qardaş, baxın, əlil gətirin. Deyin ki, Allah qadağan edib olmaz. Amələ şey yoxdur, Allah qadağan eləmir axı. Abd sözünü insana işlətməsini Allah qadağan eləmir axı. Abdul Abdul Hüseyn də demək olar, Əbdüəli də demək olar. Peyğəmbər sallallahu əleyhi və alihiin babasının adı nə idi? Əbdülmuttəlib. Əbdülmuttəlib. Muttəlib kim idi? Ay səhv. Niyə peyğəmbər babasının adını qadağan eləməlidir? Dedim, baba adın şirichdi. Bəli. Əbüləhəbin adı şirich idi. Əbdüluzzaydı. Əbdüluzzaydı. Əbdüluzzənin dadı Əbdüluzzaydı. Peyğəmbər sallallahu alayhi və alihi vəli gəldi adını dəyişdi. Dedi: "Abduluzza olmaz, şirişdi. Abdullah elədim sənin adını bu gündən sonra." Birin tarix yazır Allah şahiddir. Birincinin adı Abduluzza idi. Çünki Məkkədə Uzza-ya ibadət eləyirdi o gecə gündüz. Allah Peyğəmbər sallallahu alayhi və alihi vəli gəldi adını dəyişdi. Adını qoydu Abdullah. Dedi: "Abdullah olmalıdır, Abduluzza yox." Yəni harda ki qadağa yerləri var, Peyğəmbər dər hal ora mani olub onu dəyişdiribdi, düzdür? Harda ki qadağa yerləri var, Allah ayədə kəlmə ilə onu dəyişdiribdi. Amma o yerdəki Abdulmuttəli peyğəmbərin babasının adı, Muttəlibin qulu. Eləcə də burada Allah e, Nur Sürəsinin 32-ci ayəsində də vurur ki, sizin qullarınızdan qul sözünü işlədi. İbədun so ibadun hansı sözün cəmidir? Abdun sözünün cəmidir da. Abdullah, Abdul Hüseyn həmin ordan ibaddır. Ya və yaxud sən belə deyən ibadul Hüseyn. Hüseynin qulları, Hüseynin xidmətçiləri. Deməli şirikdə Quran deyir onlar. Çatmır ki Quran deyir onlar. Çatmır. Allah şahid ki çatmır. Çatmayacaqdı. Qiyamət gününə qədər də çatmayacaqdı. İnanın. Bu mənhaç belə gəlibdi, bu mənhaç belə də gedəcəkdi. Çatsaydı zaten ham məhəbət yolundulardı çatmayacaq hava şeydi. Bir bu ayədir. Abd sözünün insanda da işlənməsində kişir kimir, söhbətinin olmamasında. Bir də Allah Quran-Kərimdə bəlkə bir 15 dənə ayə deyib. Nə? Ayələrdən birini siz oxuyuram. Allah Kəf surəsinin 65-ci ayəsində buyurur. Fa wajada abdan min ibadina O bizim bəndələrimizdən bir dənə qullan qarşılaşdı. Bəndələrimizdən. Ay Allah, bəndələrimiz demə. Ay Allah, nə şirk edirsən? Demən bəndələrimləm bir qullan qarşılaşdı. Niyə deyirsən bəndələrimiz? Bəndələrimiz deyirsənsə, ay Allah, deməli onlar səmlən barbar başqasının da bəndələridir. Bəndələrimiz sözü bu deməkdir. Ay Allah, səh qurban olum, nə şirk edirsən? Bəndələrim sözünü işlətdi sən. Deyən ki, Fəvazədə əbdən min ibadi. Belə deməli idi. Fəvaz necə ki ibadi sözünü də işlətdi Vəllah Quran-Kərimdə. Fəvazədə əbdən min ibadi. Bəndələrimlə bir qullan qarşılaşdı. Amma Allah nə deyir? Bizim bəndələrimizdən bir qullan qarşılaşdı. Bizim bəndələrimiz deyəndə Allah təbarək və təala buyurur ki, burada nəyə ki Allah bu sözün lüğəti mənası Tamamilə bunu göstərir ki, biz ağayıq, onlar bizim bəndələrimizdir. Bizim bəndələrimiz bu deməkdir. Fəvəcədə abdan min ibadina hansı ki, ətaynahu rahmatan min indina. Bu söz də çox maraqlıdır. Kəf surəsinin altı feyl. Hansı ki, biz öz yanımızdan ona öz rəhmətimizdən bağış elədik. Biz bağış elədik. Deməli, Allahla barabar rəhmət bəxş edənlər də var. Elə olmasaydı Allah nə deyərdi? Rahmatən min indi. Öz yanımdan ona rəhmət bağışladım. Amma Allah nə deyir? Min indina. Öz yanımızdan biz ona rəhmət bağışladık. Deməli rəhməti bağışlayanlar tək Allah deyil. Rəhmət bağışlayanlar ayrı adamlar da var. Qardaş, əgər bu sözləri ibadina kəlməsini Allah Quranda belə Kəf 65-də işlədir. Yusuf 24-də işlədir. Sonra Məryəm 63-də işlədəb. Fətir 32-də işlədəb. Səffat 81-də işlədəb. Səffat 111-də işlədəbdi. Səffat 122-də işlədəb. Səffat 132-də işlədəb. Ən çox Səffatda işləyib. Səffat 171-də işləyibdi. Sad surəsinin 45-ci ayəsində işləyibdi. Sad 45. Ayəyə bax. Sad surəsinin 45-ci ayəsi. Vazkur abdənə İbrahim. Bizim bizim bəndəmiz, bizim qulumuz İbrahimi xatırla, yada sal. Bizim qulumuz. Demədi mənim qulum. Şəriklər də göstərdi bəyrolunda Allah təala çirk elədi. Bizim qulumuz pisənə biz, demək. Yəni o qulluqda biz şəriyik. O qul bizim hamımızın qulumuzdur. Bizim qulumuz deyəndə nə demək? Mən deyəndə ki, bizim bizim evimiz. Bunun mənası nə deməkdir? Yəni biz o evdə hamımız nəyik? Şəriklik. Allah burada deyib: "Bizim qulumuz İbrahimi də xatırlayın. Bizim qulumuz." Yəni nə? Bizim xidmətçimiz İbrahimi də xatırlayın. Ta Quran-Kərimdə çoxdur. Şura surəsi 52, Təhrim surəsi 10. Nə qədər ayələrdə bu səhildəyin bütün ayələrdə Allah təbarək və təala nə işlədibdi? Min ibadina. Bizim bəndələrimiz. Deməli burada Allah bizim bəndələrimiz deyəndə burada abd sözünü ibadət mənasında yox. Allah burada əbd sözünü xidmətçi mənasında tutur və xidmət və xadim mənasında bəndəyə qulu işlətmək, əbd sözünü bəndə ilə işlətmək, məsəl üçün Abdul Hüseyn, Əbdu Ali, Əbdu Rıza misal üçün. Aydındır? Məsəl üçün Əbdu Kərim. <laughs> Kərim də Allahın adı var, misal üçün deyirəm. Bu da şirk deyil. Vallah şirk deyil. Abdulhuseyn Hüseynə ibadət edən demək deyil. İbadət mənasına çevirib camaata şərh atmayın. Abdulali Abdulali adətən abd sözü Əli kəlməsindən gələndə əliflamsız olur ərəb dilində. Abdulali gəlmir də Abduali gəlir. İndi Abdulali də deyirlər bizim Azərbaycan leksikonunda qədirdə Abdulali. Abdulali Abdulali ibadət yəni Əliyə ibadət edən deyil. Əliyə xidmət edən mənan. Desən ki, xidmətçi olmaz, onda nur 32 yalan deyə vəstəfurlar. Qur'an-ı Kərim səni qoymuraqsan o sözü deyəsən. Ona görə də yəni xahiş elidirəm bir deyəndə 5 dənə də düşünsünlər desinlər və heç olmasa Qur'an ayələrini oxusunlar ki, cəmiət iftira yaxmasınlar. Və assalamu alaykum və rahmetullah.